Azərbaycan Beynəlxalq Müdafiə Sərgisi ADX öz işini davam etdirir və artıq sərginin 3-cü, yəni sonuncu günündəyik və bu gündə ziyarətçi axını müşahidə olunur ki, müxtəlif qurumlardan istər xarici şirkətlərin nümayəndələri, istər yerli mütəxəssislər gəlib burada nümayiş etdirilən məhsullarına yaxından tanış olurlar. Hazırda dayandığımız stend Müdafiə Sənayesi Nazirliyinin gilavar məmulatıdır. Hansı ki, müxtəlif növ atıcı silahlar üçün bu trenajorda biz atıcılıq vərdişlərini təkmilləşdirə bilərik. Bir nümunəni də göstərirəm. İsa zəhmət olmasa çək. Deməli, avtomat Kalaşnikov tipli silahdan elektron lövhəyə atəş açacağıq. Üç dənə hədəfdə nişana vura bildik, əsası odur. Yorulmayasız uğurlar. Qeyd edeyim ki, heç bir güllə və patrondan istifadə eləmədən, yəni yalnız elektronlu lövhə və silaha quraşdırılmış elektron cihaz vasitəsilə atıcılıq vərdişlərini təkmilləşdirib, daha yaxşı silahla davranmaq, silahdan atəş açmaq bacarıqlarını öyrənmək mümkün olur bu trenajorda. 200-dən çox şirkətin nümayəndəsi iştirak eləyir sərgidə və burada müxtəlif hərbi təyinatlı texnikalar, avadanlıqlar və müxtəlif silahlar nümayiş etdirilir ki, bu da təbii ki, həm ziyarətçilərin marağına səbəb olur, həm də mütəxəssislərin və Azərbaycanın yaratdığı bu beynəlxalq platformada şirkətlər və ölkələr bir-birləri ilə müqavilələr imzalayır və alış-veriş həyata keçirir. Yəni, ADX 2022 sərgisi artıq beynəlxalq səviyyəli şirkət və təşkilatların da üst tutduğu və bu platformadan faydalı yararlanmaq üçün istifadə elədiyi bir imkandır. Biz real olaraq mütəmadi reportajlarımız, birbaşa yayımlarımız və materiallarımızla ən son məlumatları sizlərə ötürürük. Bugün, yəni sonuncu gündə, günün sonuna qədər mütəmadi olaraq ən son informasiyaları sizinlə bölüşəcəyik.